Görsün sen nətər oynayırsan. Baxsın. O yaşıl bak bu maşın hansı maşındır bir gən? Buna nə deyirik? Xiyarın rəngində yaşılıdır, hə? Xiyar yaşılıdır. Görsən rəngi açıq yaşıldı yani. Ha, o nə maşındır? Onun arxasında nəsə bir şey olmalıydı da, eləmi? Ama nəsə çıxartmışsan arxasındakı olan şeyi, mən bala. Nə olub onun arxasında? Nəsə kran olub. Aha, bəs bu birisi nədir? Ərindəki nədir? O da krandır. Aha, bəs o da krandır. O da krandır. İkisi də krandır. Aha. Maşınları götürə bilirlər onlar. Aha, bəs o ərindəki göy maşın nədir? Volkswagen, atanın maşını. Atanın maşının markasındandır, değil mi? Aha. O Ferrari'dir, aha. Ha, onu da atayı versen, seveceğim. Ha, ya. Ha, o sarı maşın ne maşındı? Polis maşınıdır. Aha. O yolda maşınlar qəza eləməsin deyə nəzarət eləməlidir də. Özü qəza eləməməli daxı eləmir mənim olan. Nəzarət eləməli də. Polis maşınları neynir? Yolda maşınlar düzgün sürməyəndə onlara nəzarət edir və düzgün sürmələri üçün səy göstərirlər də mənim olan eləmir. Belə formatda maşınlar sürsələr nə olar? Qarşılamalar olar, nə olar? Yo, elə maşınlar elə formatda sürsələr nə tər olar mənim balam? Qarşılamalar olar da. Elədimi? Gələ maşınlar nə tər? Yəni düzgün sürərlər də mənim balam. Həvana ələ dedilər. Ne kadar?